Səni sevən, sənə doğma olan o xanım buradadır. Gəlsin mi? Gəlsin. Bir tərəddüdün yoxdur. Yox. Bəs söyləsəm ki, bir xanım deyil, iki xanımdır, onda necə? Bax, onda problem olacaq. Doğrudan iki xanımdır. Buradadılar mı qonaqlarımız? Buradadılar. Rahatam abi yani ben. Rahatsansa onda gözdə. Tamam. Bak bir dəqiqə məni gözdə gəlirəm. Gözdürəm, o siz dəqiqə yedir. Və həmin zaman çəkiliş gedir ha. Bəs tamaşaçılar. Yəni deyim adı bir dəqiqə olsa da bu qum sadı bir dəqiqə deyil, 5 dəqiqəlikdə. Baxın kim kimdən nə oğurub, nə götürüb. Bir dəqiqəliyini tapa bilməyibdi. 5 dəqiqəliklə elir, gətirib burada bir süyyətlə madir ki, bir dəqiqə məndən yutmuşsa. 5 dəqiqəlikdir, səhərdən qoyub qurtarmır. Belə şunu görün isəniz dəqiqəsdir. Hə, bunda ki, biraz daha səhv gəldi, məndə belə qırmızı mırmızı. Əgər oğuru amağı bacarsaydım, bunu oğuruyub aparardım özümə. Doğrudan derim, olaydı da həqiq o xanım fanatlar zat filan mehman olaydı, olmayacaq da bu yaşa gəlmişəm. Gələn qonaq mənim yanıma gəlmişdi, zarın zarı tirdi ya biz. Kesen zaman adama heyecan verir ama heyecanlı bir yaşam mı yok diyen rahatım. Adrenalin ölüp. Ha maraq öldürdü beni. Ay Zaur. Mənə söylüyorlar ki Zaur bir çıksak. O gitmeyecek. Gitmez mi? Hayır. Gitmeyeceksin. Evet. Tamam gelsinler. Gelsinler mi? Gelsinler. Ben de kaçacağım. Ancak mənə bak. Tamam. Gelsin qonaqlarımız. İki xanım gelecek. Kimlərdi? Çox gözəl xanımlardı. Mən gedirəm ora, amma sən baxmırsan. Gəlin, gəlin. Sən ora gedirsənsə, deməli gələn biri yaşlıdır. Canım annem. Deyirlər məni sən unutmuşsan, mən bu sözlərə İnanmaram, inanmaram. Ama inanın, unutup. Yok, her şey yok. O için de bir yerde... Nefesim buradan hiç beni unutar o, ben de onu unutmaram. O beni bir eğlenmez. Nefesim buradan ol, neyinesin? Gel, gel. Respublikamızın xalq artisti Fatma Mahmudova, hoş gördük. Ve Nigar Tofiq, hoş gördük sizi. Fatma Hanım. Haycan. Deyirler ki, dünene göre çok sağ ol. Bugün ne etmişsin? Bugün ne yedirilmedin? Ondan elə hər şey, elmədin... Aralarını vura bilmirəm deyəsən. Heç vaxtı, heç kim mənim bugünə qədər onunla arama girə bilməyib, vura bilməyib. Özü bilir ki, o nə qədər lazımdır mənə qarşı elədiklərini eləyibdir. O mənim balamdır, o, hətta mən deməli Türkiyədə 5-6 il bundan öncə ağır əməliyyat keçdim. Oradan zəng elədim, gör nə qədər mənə bu əzizdir, yaxındırsa... Zəng elədim, sözümü dedim balama, tapşırıqlarımı verdim. O da dedi ki, istəyirsən durum gəlim dalıncan ora, dedim yox. Hə, istəyirsən deyibsən, demək sözdə deyil. Yox, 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 yox. Yox, çəkilişdə idim. Bizim aramızı vurma. Oradan çəkilişdə idim. Bizim aramızı vurma. Amma yəni, Allah eləməsin də, dırnağına düşən bacıydı, əlbəttə ki, gedəcəkdim. Amma danışdım, böyük qızı da yanındaydı. Dedilər ki, hər şey rahatdır, normaldır. Bir həftə, 10 gün sonra annenizi yolluyuruq və yolladıq və davam elədik. Fatma xanım, Kənan İmim'in serialında çəkilirsiniz, həm? Bəli. Kənan İmim yoxsa Elməddin Cəfərov? Ay, niyə fitnə soruşsam, bu nə sualdır? Hərəsinin öz yeri var. Deməli, hərəsinin öz yeri var, amma bütün tamaşaçılar da bilir, məni tanıyanlar da bilir, sənət aləmində mənim Elməddin qədər sevdiyim bir insan, bir aktyor, bir tərəf müqabil ola bilməz. Yəni, mən həmişə deyirəm ki, insan olmağı aktyorluqdan gedir, ha, söhbət. Yəni, paxıl olmamağı, insanlara yol açmağı, özündən yaşda böyüklərə qayğı, hörmət göstərməyi gəlsinlər Elməddindən öyrənsinlər. Bu mənim evladımdır, deyə, heç kim məndən inciməsin. Biri var sənin istedadın olmaya, zorla deyəsən ki, hə, elə bunu gör qabağa verə bilərsənmi? Amma bu istedadı üzə çıxartdı. Və məni də təzdən xalqa dedi ki, belə bir aktrisa var. Bax, görürsünüz, bunu da sevin, tanıyın. Bəli, bugün doğrudan da mən bu qədər kütlə tərəfindən sevilməyimin səbəbkarı
təbii ki bu mənim yəni istedadım da var. Tam bir dəqiqə də məni baxdılar. Onlar annem bir dəqiqə də mən danışım. Tam dediyi kimi deyil əslində Fatma xanım mənim üçün mən setə də gələndə demişdim ki 3 nəfər Yaşar Nuriyev, Frangis xanım, Fatma xanım bir də bir iki dənə o vaxt oldu Xalqarsarı amma onlar qısa çəkildilər. Allah bunlardan razı olsun ki bunlar imkan verdilər ki biz bunlarla çəkilək. Nigar Tofiq, istedad var idi sadəcə. Kimsə vasitəçi olmalıdır ki, onu tanıttırsın. O vasitəçi Elməddin Cəfərov oldu. Çox sağ olun, təşəkkür edin, dəvət edin siz. Çox sevindim, qardaşımı burada gördüm. O mənim qardaşımdır, Hacı Elməddin müəllim Cəfərov. Doğrudan da çox gözəl vurğuluyursunuz. İstedad ola bilər. Hər bir hamının istedadı və heç kəs istedadsız deyil. Bəli. Yəni, amma hər kəs aktyor, aktris ola bilməz. Gərə o istedad, o aktyorluq, aktrisalıq qanda ola. Və o istedadı üzə çıxarmaq lazımdır. Həvəsdən salmaq lazım deyil insanı. Elməddin müəllim Cəfərov insanı həvəsləndirdi. Məni o Bacanaqlar serialında Sevda obrazı ilə, rolü ilə bütün geniş kütləyə tanıtdı və sevdi. Tam razıyam. Çox sağ olsun.